Əziz İslam izləyiciləri, Xəzər İnşaat Yaşayış Kompleksində 17 mərtəbə binanın 17-ci mərtəbəsində 100 kvadrat metr sahəsi olan qanuni üç otaqlı mənzil satışa təklif olunur. Mənzilin hər iki tərəfdən baxışı dəniz istiqamətindədir. Yer çəkən mənzildir, iki tərəfə baxışı var. Bu istiqamətdən üzü Hövsan yoluna, dənizə baxır. Digər tərəfdən isə şəhər istiqamətinə. Qiymət isə çox münasibdir. Yəni bu qiymətə üç otaqlı mənzil yoxdur. Keçək digər otaqlarla tanış edim sizləri. Bu hissədə mənzilin mətbəxi yerləşir. Mətbəx mebeli ilə təchiz olunub. Mətbəxdən eyvana çıxış mövcuddur. Burada eyvan sahəsi var, kombi orada quraşdırılıb. Mənzil kombi isitmə sistemi ilə təchiz olunub. Bütün növ kommunalları var və daimidir. Qiyməti sahəsinə görə çox münasibdir. Bu hissədə mənzilin əsas giriş qapısı yerləşir. Sağda böyük bir yataq otağı və bu yataq otağından da eyvana çıxış var. Və gördüyünüz kimi mənzil mansard deyil, tam olaraq düz divarlardır. Tavanın hündürlüyü kifayət qədərdir. Bu hissədə mənzilin hamam otağı və sanitar qovşağı yerləşir. Bir-birindən ayrı şəkildə və son olaraq mənzilin digər yataq otağı ilə tanış edim sizləri. Qiymət cəmsi 165 min manat təklif olunur. Yəni Padmayaqdan daha ucuz təklif olunur qiyməti. Ətraflı məlumat üçün səhifədə olan nömrə ilə əlaqə saxlaya bilərsiniz.